Bu komandalar play-off vəzifənin taleyini bu maçda həll edəcəklər. Atmosfer möhtəşəmdir və UEFA-nın Ferencvaroş komandasının Slovanla maçında azarkeşlərinin intizamsız davranışları səbəbindən cəzalandırmasını qeyd edir. Düzdür, cəza belə deyək, o qədər də ağır deyil, müəyyən pul cəzası var bu öz yerində və azarkeşlər müəyyən Slovanla maçın müəyyən ilkçi şüarlar səsləndiriblər. Buna görə 1000 azarkeş indi təbii ki bitirildi. Nguyen qapı qarşısında gələn top Şahrutdin götürdü. Təhlükə var idi və goldan sonra Ferencvaroş futbolçuları qapımıza yaxınlaşırlar 2 dəfə. Bundan əvvəlki zərbə düz geri çəkilir. Təzi qarşısında və budur. Yenə top ələ keçirdik. Vaci qapçı. Təəssüf, amma oyundan kənar vəziyyətdə vardı. Təbii ki, yenidən başlanmalıdır. Ötürmən qapı qarşısında başla zərbə alınmadı. Alındı, amma top qapının üstündən keçir. Bəhlul Mustafazadə idi bu. Mübarizəni oldu, amma topu qapının üstündən vurur. Layduni qapı qarşısında gələn top Şahrutdin çıxdı. Və əks hücum şansımız var. Topu çıxardı. Şeydayev bannerini yerləşdirməyə də məcbur etdi. Və indi burada təhlükə var. Qapıya zərbə Şahrutdin. Əla, bravo Şahrutdin. Gecikmişdi, gerisində düşdü müdafiəçilərimiz. Hesabı bərabərləş qarşıladı. Kadin önünə düşdü top. Kadidən Zubirə. Zubir. Top Vaci'də. Vaci. Qapıdan zərbə. Birinci hissə yavaş-yavaş sona yaxınlaşır. Ayaq üstə hamı söhbət Ferencvaroş azarkeşlərindən gedir. Uzaqlaşdıraq bircə qapıya zərbə. Geri qayıtdı, bloklarıq zərbəni. Bir daha baxırıq. Şeydayev geri yenə Kadiyə. Kadi çəkdi. Qapıya zərbə indirdi. Kadi təhlükəli, amma dəqiq deyil. Top qapıdan aralı keçir. Sol ayağına çəkdi Kadi topu. Amma zərbəsi qeyri-dəqiq alındı. İlk maç, Bakıdakı ilk maç 1-1. Budapeşt'deki oyunun çıxart. Hər şey həyəcanlandı. Çata bilmədi kimsə bizdən. Çiviç, qapıya zərbə. Oy. Son anda müdaxilə Dənəşdiyev usta. Richard Almeydan uzaqdan endirilən təhlükəli zərbəsi. Bir daha baxırıq. Cərmə meydançasının çölündən endirilən bir zərbə və burada top rəqib komandanın 4 nömrəsinə dəyirik. İstiqamətin dəyişmişdi. Qapçının da müdaxiləsi oldu. Və daha bir gün zərbəsi. Topdan dərhal yaxa qurtarmaq lazımdır. Ötürmə etmək lazımdır. Rəqibin presingi var, təzyiqi var. Yaxşı çıxdı. Digər tərəfdən Vaci çəkdi. Məli topu Almeyda əl oynadı. Oyundan kənar vəziyyət. Hakim qaçır. Zubir cərmə meydançasında. Zubir çəkdi. Zubir təbii ki nə ötürmə edə bildi, nə zərbə indirə bildi. Daha bir şansı qaçırılır. Rəqib komandada əvəz etmələr və burada indi futbolçular arasında bir mübahisə var. Sarı vərəqə çıxardı hakim. Təkrarda güzəliklərini təkrar göstərilir. Sən Qarabağ 3-1'lik qalibiyyət.